Diqqət etmisinizsə, Melissa Park yaşayış kompleksi bütün mesajlarında tez-tez günbəgün dəyər qazanan mənzillər ifadəsini işlədir. Bunun nə dərəcədə həqiqəti əks etdirdiyinin əyani sübutu olaraq Melissa Park bu yaxınlarda rəqəmlərlə aranız necədir başlığı ilə kiçik bir statistika paylaşıb. Belə ki, təxminən 9 ay öncə 2017-ci ilin avqust ayında Melissa Park'ın hələ o zaman tikilməkdə olan E1 binasında 25 min manata mənzil kampaniyası var idi. Yəqin ki, bir çoxlarınız bu kampaniyanı xatırlayırsınız. Bu kampaniya ilə təqdim edilən mənzillərin hal-hazırki satış qiyməti 9 ay kimi qısa müddətdə artıq 36.500 manata qədər yüksəlib. Pulunuzun dəyər qazanması və investisiya yatırımı üçün bundan gözəl fürsət ola bilməzdi. Çünki bu 25 min manatın 9 ayda illik 61%-a dəyər qazanması deməkdir. Yəni, mövcud bank faizlərindən təxminən 6 dəfə çox. Əgər bu faktı dəqiqləşdirmək istəyirsinizsə, Melissa Park'ın satış mərkəzinə yaxınlaşa və müxtəlif ev elanları saytlarında yerləşdirilən oxşar mənzil qiymətləri ilə müqayisə edə bilərsiniz. Mənzillərin bu qədər sürətli dəyər qazanmasının bir neçə səbəbləri vardır ki, bunlarda ən önəmlisi hələ o zaman tikilməkdə olan binanın artıq tam olaraq hazır olması ilə əlaqədardır. Bu, həm də ondan xəbər verir ki, Melissa Park yaşayış kompleksində tikinti dayanmadan sürətli şəkildə həyata keçirilir. Bu fürsəti qaçırdığınıza təəssüf hissi keçirirsinizsə, təəssüflənməyin. Melissa Park Ramazan ayı boyunca yeni F1 binasının tikintisinə start verməklə 25 min manata mənzil kampaniyasına yenidən start verdi. Əgər pulunuzun sürətli şəkildə dəyər qazanmasını istəyirsinizsə, Melissa Park'ın bu fürsətindən yararlanmağa tələsin.